orada indi sən o tərəfə git. Ha. Salam, hər vaxtınız xeyir, hörmətli həmvətənlərim, azərbaycanlılar. Bugün Brüssel şəhərindəyəm. Avropa Parlamentinin düz qabağında. Ha. İndi sizə göstərəcəm hardayıq. Parlamentarium, fikir verin. Parlamentarium, Le Center. The European Parliament Visitor Center. Ha, fikir verin. Ülkemizde baş veren hadiselerden haberiniz var. Bugün Qiyasın evine polis gelerek, evinin içinden onu aparmak isteyipler. Polis gelip Qiyasın evinin içinden onu aparmak isteyip ve alınmayıp. Qiyas deyib ki, gedin prokuraturadan sənət gətirin, nəyə görə məni aparmaq istəyirsiniz? Qayıdıb gediblər, bayrama işgəncə verirlər və bugün parlamentin qarşısında biz Mirzə bəyi də görürük. Ha. Salam, salam dostum. Mirzə Sakit, bildiyiniz kimi. Çox xahiş edirəm, canlı yayımımızı paylaşın. İndi biz sizə nə göstərəcəyik burada? Fikir verin, biz gedirik. Demek meşhur plakat Semeyka İlham Heydər Mehriban plakatı düz burada. Bak fikir verin. Ha, düz burada. Ha. Parlamentin düz qabağında açacağız bu plakatı. Fikir verin. Aile tablosu. Aile tablosunu biz bak burada. Yere yık, yere yık, yere yık, yere yık, yere yık, yık yere. Ha, fikir verin. Bunu biz açtık burada. Mirza biraz o tarafa çek. Meyhanın. Bu Avrupa Parlamentinin karşısında biz bak bunu açırıq. Mehriban Aliyeva. Oradan ayağını koy üstüne. Ağız üstüne. Ha. Bak böyle. This is the family of dictators in Azerbaijan. Today in the prison, two young guys were tortured by the orders of this evil man, dictator. We are just trying to get an attention. Sorry. It's only one man's demonstration. We don't need to get any permission. So, ha, biz gördüğünüz kimi parlamentin qabağında açmışıq bura. Avropa parlamentidir. Fikir verin. Bak belə. Və biz istəyirik ki, bunlar görsünlər ki, bak bu Heydər Əliyev, İlham Əliyev plakatı gəlib hara çıxıb. Siz bizim gənclərimize biz deyirik iş verin. Sizsə siz onlara işgəncə verirsiniz. Mirzə bəy. Oradan dur xahiş edirəm. O plakatın o tərəfindən qoy görünsün ki bu Mehriban Əliyevanın plakatıdır burada. Fikir verin. Bak buradadır. Gətirmişik. Bu ailə Azərbaycan xalqına terror edir. Bugün qiyası evindən gəlib aparmaq istəyiblər. Evinden gelip aparmak istiyorlar ama Qiyas gitmiyor. Deyip ki, bana prokuraturadan senet getireceksiniz. Yakın ki bir iki günde gelip aparacaklar. Bayrama türmede işkence verirler. Azerbaycan'da siyasi mehbuslar yüzlerledir. Ve bizim demonstrasyamız, bak burada, parlamentin karşısındadır. We demand justice for people of Azerbaycan. And the European Union. European Union is dealing, signing a resolutions with this evil Ilham Aliyev, with the dictator, and now we are here in the middle of the square of the European Union. Polis geldi, bizi buradan kovabilmez. Çünkü ben hakkımı talep etmek için. I can't ask a permission to get the justice for my rights. I can't ask any permission because it's my right
to demand justice in my country. Like in the European Union, the people are free. And I want to be free. I also want to be free like the other nations in the world. And the same time in my country, young people get tortured in the prison because of their political view. Because of political view. How can I ask a permission to demand my rights? To demand my rights. Now in prison, Bayram Mamedov, 23 years of age, getting tortured by the people of Aliyev, the dictator of Azerbaijan. I'm demonstrating here. You can ask me to stop. I'm gonna ask you to go over there. Over there is the place where you can demonstrate on the park. Come and see your. Please. There is a my, people like you. Look. Come just. I know. I know. There is in that place, people don't see me. Here, look, sir, these people. Now you have been here for several minutes and you made your fill. So now I'm gonna gently ask you to leave and go over there if you want to continue to demonstrate. Otherwise, I have to call the police. Without any prior notification or approval of the city and of the police, you cannot demonstrate here on the Esplanade. The police has foreseen there the spot on the Place Luxembourg, where is one another demonstrator. Okay, okay. And you can move over there. Now you have made some footage, you have made several minutes, so now I'm gonna ask you to go and stand over there, please. I have a question. You are representing the European Union, because I see the sign of Europe. A lot of people have a lot of questions, sir. I'm just laying down. The situation is urgent in my country. Okay, the guy is getting tortured now in prison. How can I ask a permission for that to demonstrate against this evil? Sir, are we agreeing that you have now some footage? You have been here for several minutes now. You have filmed, you have laid down your poster, you have asked for. May I have 3 minutes more and then I will leave? Sir, I promise you. Three minutes more you can. Because their people will not see me. If you think they saw you here now because you're standing here, then your message is come across. But now I have to ask you to go over there, otherwise I have to. Okay, I explain the situation and I go. I explain the situation to my people. Okay, dostlar, Avrupa bir. We are leaving. Demek biz bu plakatı burada asmışık. Bize dediler ki icazet almalısınız. Şimdi biz taşıyacağız buradan 20 metre o tarafa. Hardaki orada hemşe demonstrasiya olur. Mirza el verer misin zahmet olmasa? Bunu götürek gideyim o tarafa. Şimdi biz bunu düz parlamentin karşısında açtık. Thank you very much. Ha, biz bunu burada açtık, çekirik indik, gedirik o tarafa ama düz parlamentin ortasında biz bunu etmişik. İlham Aliyev, Heydar Aliyev ve Mehriban Aliyeva Azerbaycan halkını terör edirlər. Layaqetsiz Azerbaycan halkının düşmənləri, el çekin Azerbaycan gençliğinden. Azerbaycan gençliğinden el çekin. Getir koyaq bir de buraya bizde. Bura qoyaq, yox sonra keçək. Bura qoyaq, bura, hə. Hə. Biz. Söz verdik kişi kimi sizi dünyanın hər yerində tanıdacaq. Sizin kim olduğunuzu, Azərbaycanı necə əlinizə keçirdiyinizi sizə hər yerdə göstərəcəyik. Dünyanın hər yerində, Mirzə bəy. Buyurun, söz sizindir. Bir aksaqqal kimi, bir şair kimi, bir disident kimi bu ləyaqətsizlərdən əzab çəkən ailəsi dağılmış, nəslimiz kökümüz dağıldı, qardaşımızı qardaşımıza düşmən elədilər. Hamısı bax bunların. Demək mən Orduxan bəy, demək mən bir söz deyim. Azərbaycan hakimiyyəti və Azərbaycan hakimiyyətinə yaxın olan insanlar hər zaman Avropadakı fəal, aktiv Azərbaycanları, Azərbaycan sevər dövlətini, xalqını, millətini sevən insanlara erməniyə işləyir, erməni mafiyasına işləyir damğası vururlar. Hı. Amma gəlin götürək faktı. Son 26 ildə bunlar ata-bala ermənilərlə neçə dəfə ittifaqda olublar, görüşüblər, bir yerdə kof içiblər, dəniz gəzintisinə çıxıblar, kabab yeyiblər. O günlərdə bir həftə bundan öncə də
son dəfə Paşinyanla görüşdü İlham Əliyev. Göründüyü kimi nə hərb var, nə sülh və son 26 ildə bunların hakimiyyəti dövründə ateşkəs rejimində 12 mindən çox əskərimiz şəhid olub. Yəni bu ortada amma bir qarış da torpaq alınmayıb və bu məqsədli şəkildə törədilir və əskərlərin çoxunu öldürürlər və keçən ildə bir çox zabitlərimizi vətənə xəyanətdə suçladılar və işgəncələrlə öldürdülər onları. Amma sonralardan üzə çıxdı ki, bunların heç bir günahı olmayıb, bunlar fitnəkarlıqla öldürülüb. Yəni, əslində həmin zabitlər bunların fitnəsini bilən adamlar idilər, ona görə də onları aradan götürdülər. Amma buna baxmayaraq, son bu 5-6 ayda Azərbaycan cəmiyyətində, Azərbaycan xalqında çox fəallıq, canlanma var. Bu da bıçağın sümüyə dirənib, bıçağın sümüydən də artıq keçməsinin göstəricisidir. Mən inanıram ki, Azərbaycan xalqı... Gənclərimizi ölkənin içində terror edirlər. Bəli, adamları evlərindən aparırlar, adamlara işgəncə verirlər. Bax, o bayrama işgəncə verən polisin də rəsmi yayılıb günəndən bəri sosial şəbəkələrdə. Bu artıq erməni siyasəti deməkdir. Bundan başqa erməni siyasəti olmur. Son 88-ci ildən əgər erməni təcavüzü nəticəsində 1 milyon qaçqınımız var idisə, son 26 ildə Azərbaycanı 1 milyon yarımdan çox, 2 milyona yaxın soydaşlarımız tərk edib. Ya vəlvələdən, ya zəlzələdən. Kimi siyasi təqiblərdən, kimisi dolanışıq ucbatından ölkəni tərk etməli olub. Amma ortada isə bir zənginləşmiş bir quduz məmur sürüləri qalıb və o quduz məmur sürülərinə də başçılıq edən məhz İlham Əliyevdir. Bəli. İndi dostlar, xahiş edirəm artıq. Canlı yayımımızı paylaşın. Sizdən artıq dərəcədə xahiş edirəm. Mirzə bəy birazdan sonra yaxşı öz şeirlərindən birini deyəcək və biz Avropa Parlamentinin bir daha deyim, görün. Bir daha sizə göstərim ki, Avropa Parlamentinin düz qabağından canlı yayıma başladıq və bizim aksiyamız İlham Əliyev ailəsinin, Heydər Əliyevin qurduğu ailənin diktatorasının dünyada tanıdaq ki, Azərbaycan xalqına terror edən, Azərbaycan xalqının dünyada haqqını yeyən, dağıdan, bax bu ailə, bu semeyka, Azərbaycanın içində vətəndaşlarımızı terror edirlər. Fikir verin, biz Brüsseldeyik, Brüssel'in düz mərkəzindeyik, bura Lüksemburg meydanıdır və bura Avropa Parlamentinin düz qabağıdır. Avropa Parlamentinin düz qabağı. Bayrama işgəncə verən o Pənah adında xain, satqın sosial şəbəkələrdə paylaşmışıq. You have a question? Thanks. No, parlez le portugais. No, no parlez portugais. Parlez tu anglais? No anglais? Espanyol. Espanyol un poco. No, un poco, poco. Ah, vale, vale. Okay. Okay. This from Azerbaijan, the family of dictators. Yes, we are here in the middle of European Union. Bax belə, piyası gəliblər evdən aparmağa. Fikir verin ki, Mehriban Əliyevanın da bundan da böyük plakatını yapışdıracağıq. Fikir verin. Ha. Bu üzü qaralar Azərbaycan xalqının üz qarasıdırlar. Biz bir tərəfdən deyirik ki, siyasi məhbusları azad edin. Bunlar siyasi məhbusları evlərindən gəlib həyasızcasına götürüb aparmaq istəyirlər. Bəli, bizi burada çəkirlər. Fikir verin, burada da kamera var, çəkirlər. Bax, belədir vəziyyət. Avropa Parlamentinin, Avropa Şurası, Avropa Birliyinin düz qarşısındakı binadayıq biz. Fikir verin. Oradan biz çəkdik. Burada da insanlar hamısı görürlər. Biz nə iş görürük? Niyə bunu edirik? Çünki Azərbaycanda hakimiyyət tərəfindən, Əliyevlər, Paşayevlər tərəfindən bir terror gedir. Və Əliyevlərin, Paşayevlərin ayağından çəkən Ramiz Mehdiyev, nə bilim, Ramil Usubov və başqaları Azərbaycanı terrora məruz qoyurlar. Çünki İlham Əliyev əfv fərmanı imzalayır və Ramil Usubov, Ramil Usubov muskulların göstərmək üçün
muskulların görsətmək üçün onları bir daha həbsə yetirir. Götürür ki, yani mən də varam, İlham Əliyev. İlham Əliyevə Ramil Usubov güc nümayiş etdirir, öz gücünü nümayiş etdirir. Fikir verin, bax budur vəziyyət, fikir verin. Bax belə, İlham Əliyev, Heydər Əliyev, ortada da Mehriban Əliyeva. Siz əgər dövləti idarə edə bilmirsinizsə, bir dəfəlik rədd olun, cəhənnəmə vasil olun. Biz də bilək ki, xalqımızı kimlərdən xilas etməliyik. Əgər Ramil Yusubov, əgər Ramiz Mehdiyev sizlərin hakimiyyətini əlindən almaq istəyir, öz gücünü göstərmək istəyirsə, siz niyə buna icazə verirsiniz? Demək gücünüz çatmır. Sizin ətrafınızda toplaşan o quldurlar sizin ayağınızdan çəkir. Çünki sizin özünüz çirkabın içində quldurluqla məşğulsunuz. Çirkaba bulaşmışsınız. Siz özünüzü tanıtmaq üçün heç bir təmizliyə çıxarda bilməzsiniz. Bax, burası Avropa Parlamentinin qabağıdır, Brüssel şəhəridir. Mən sizi bir daha Avropada yaşayan azərbaycanlıları səsləyirəm. Yaşadığınız şəhərlərdə, bax, belə plakatlardan düzəldin. Mehriban Əliyeva bütün yerlərdə paylaşın. Paylaşın ki, hamı görsün ki, the family of dictators in Azerbaijan ruling the country, terrorizing the people of Azerbaijan, and the people of Azerbaijan demand justice and democracy, and the European Union is dealing and signing a resolutions, a kind of deal with dictator Ilham Aliyev. So we will never stop demanding democracy and freedom of other people in Azerbaijan. And now we are here in European Union, in the European Union's building, the European Parliament, the EU Parliament, and we are protesting against the violence in Azerbaijan, lack of democracy, lack of human rights, and torturing in the prison innocent people, arresting innocent people, arresting young people, and with the charges of using drugs and selling drugs, dealing drugs, which the people have never touched the drugs. So this is a terror from the Aliyevs and Pashayevs families, which occupied our country 25 years ago and dealing with the European Union. And the European Union hypocrisy is not seeing the dictatorship in Azerbaijan, still making friendship with Aliyev. Now we are demanding from the European Union to look at the situation in Azerbaijan, because Azerbaijan is two steps from Syria, and the government of Azerbaijan is saying that don't make Azerbaijan like a Syria. Now you can look at the country and see who is making Azerbaijan like Syria. Ilham Aliyev or the people of Azerbaijan or the opposition of Azerbaijan. Ilham Aliyev is torturing our people, young people. Giyas Ibrahim was today in his home, and the police came to take him to the police station. He didn't go. He was demanding from the police the permission of procurator. Orduxan. Charges. Bəli, Mirzə bəy. Orduxan, deyirəm burdan müraciətini ünvanlayaq. Deyək ki, bax biz Orduxanla birləşdik, bizim müxalifətə də birləşmək arzulayırıq ki. Biz ayrılmamışdıq ki. Biz Azərbaycan xalqının oğlanlarıyıq. Bizim partiyamız, təşkilatımız yoxdur ki birləşək. Birik də biz, birik. Bir adam hara birləşə bilər? Mənim sözüm başqadır ki, yəni bax, müxalifət özü İlham Əliyevə diktator, oğru deyir. Ha. Amma diktatorun, oğrunun ölkəsində ayrı-ayrı şəkildə fəaliyyət göstərməyin özü İlham Əliyevin hakimiyyətini uzatmaq deməkdir. Bəli. Birləşməlidirlər, xalq hərəkatı, o yaradılan xalq hərəkatı kimi yox. Mən dedim ki, bir 3-4 ay bundan qabaq İrlandiyada mən olanda çıxdım müraciət müraciətlə çıxış elədim ki, xalq hərəkatı yaradın. Bunlar götürdülər, yaratdılar, amma necə yarandı, indi görürsən də, yəni dünən də qırğın düşüb orada, nəyəsə, o bizim işimiz deyil.
Bizim işimiz bu rejime karşı mübarizə aparmaqdır. Ama uzun illər xalqın üzü gözü öyrəşdiyi bir müxalifət partiyalar var. Gerçək mənada da onlar birləşib və əl-ələ tutub şəkil çəkdirib paylaşıb desələr ki, biz birləşdik xalqımız və arxamızca gəlin. İnanın ki, xalq həmin müxalifət, həmin hərəkatın yanında olacaq. Bəli. Və ona görə də müxalifətə də dostlarımız var orada. Çox sayılı dostlarımıza da müraciət eləyək, dost müraciət eləyirik ki, siz birləşin, ayrı-ayrılıqda fəaliyyət göstərmək, seçkiyə qatılmaq. Azərbaycanda seçki sistemi yoxdur. Məsələ burasında üzr istəyirəm. Sən düşünürsən ki, sənin bu dediyin sözləri kimsə ciddiyə alacaqmı bu insan, hansı insanlara? Əlbəttə. Mən düşünmürəm. Əlbəttə. Mən düşünmürəm. Çünki ham o elə bir variantdır ki, başa düşsə ölkəmizdə elə bir durum var ki, Mirzə bu dəqiqə. İnsanlar hamısı özünü bir nəysə bir hiss eləyir. Yəni ki, yandan gələn bir ağıllı fikri belə ağıllı fikir kimi qəbul eləmək istəmirlər. Hər hal özündən bir hoqqa çıxardır. O qardaş, biz uzun illər müxalifət partiyalarına dəstək vermişiksə, onlar bizim də sözümüzü eşitməlidirlər. Eşitmirlər daha. Eşitmirlər də qardaş. Biz təklif vermirik ki, deyir, nə demək istəyirik? Deyir, birləşin də. Bundan artıq bundan gözəl təklif, bundan xalq üçün səmərəli bir fikir olar mı ki? Birləşin. Ondan sonra onu da sorayım. Yoxsa uzun illər gəh sitsuh yarandı, gəh nə bilim konqres yarandı, gəh nə bilim azallı bloku yarandı. O ancaq seçki ərəfəsində oldu. Seçkidən sonra da külək kimi uçdu, çıxdı, getdi, qutardı. Amma bu birlik monolit olmalıdır. Bu birlik davamlı olmalıdır. Müvəqqəti olaraq partiyaların fəaliyyətinə xitam verilməlidir. Arada Sovet vaxtı Müsavat Partiyası 70 il fəaliyyət göstərmədi. Nə oldu? Yenə Müsavat Partiyası yarandı da. Yəni müvəqqəti olaraq Bu rejimi, bu cinayətkar rejimi məhv etdikdən, suquta çatdırdıqdan sonra yenə də fəaliyyət göstərəndə nə var ki? Ağac durur, ağacan durur. Yəni bunu çox gözəl təklif idi, çox təşəkkür edirəm. Dostlar, çox artıq dərəcədə xahiş edirəm, canlı yayımımızı paylaşın. İlham Əliyev, Heydaroviç, Qeydaroviç, nə bilim, Mehriban Aliyeva, Paşayeva, Arifovna. Qeydar Ambarsumyan Aliyev, nə bilim, nə idi, Alirzayeviç. Bunlar da orada da o görsünlər bunun hamısını ki, vəziyyət nə yerdədir. Azərbaycanda Azərbaycan gəncliyi işsiz, nə bilim, təhsil əlindən alınıb. Bunlar da durmadan Azərbaycan gəncliyinə işgəncə verirlər. Yəni biz deyirik ki, Azərbaycan gəncliyinə iş verin, işləsin, həyat qursun. Bunlar Azərbaycan gəncliyinə işgəncə verirlər. Ciblərinə nəşə atırlar, nə bilim, polisə müqavimət. Ya sənin polisin terroristdir, terroristə müqavimət mi göstərmək olar? Özdə ki, bir yeni həbsdən çıxmış bayram. Ya gəliblər bugün səhər-səhər qiyasın evinə aparmaq istəyiblər polisə. Ya bu nə həyatsızlıqdır? Sən buradan, sən prezidentsən, sən gün durmadan sərəncam imzalayırsan. Sənin qanunların, qanunvericiliyin, sənin məmurların hara baxırlar ki, sən hər bir balaca problemi, dünənləri Hövsanda qaz yoxumuş, zarafatla bir status yazdım ki, İlham Əliyev. Yes. Hello, sir. Yes. Can you go over there? There you can go. Like, you see this? Okay. There at this oh, point. This place. That's just what my colleagues okay. Is it okay. Possible? Yes. Thank you very much. Thank you. Good luck. Good Bizi luck bir your... daha. This is the dictator. Evil. Evil. The family of dictators. Yes. Mirzə bəy, gedirik. Sürüyürük. Fikir verin. Bu yetimləri biz sürmədiyimiz yer qalmaq. Belə sizi torpaqlarda sürüyəcəyik. Sizi bədbəxt günə qoyacağıq. Necə ki siz Azərbaycanı bədbəxt günə qoymuşsunuz. Fikir verin. Bax belədir vəziyyət. Ailə bura qoy. Bir də bax bu daşın üstünə qoy. Daşın üstünə. Bunlara ot yumuşaqdır. Bunlara ot olmaz. Daşın üstünə bunlar qoy. Yağışdan zaddan yağsın üzlərinə. Mürdəşir üzlərin yumuş qoy. Yuyulsun üzləri. Biz dedik ki Mehriban Əliyeva insanları azad edin. İnsanları azad edin. Azərbaycanlıları terror etməyin. Vətəndaşlarımıza normal şərait yaradın, yaşasınlar. Siz özünüz də istifa verin, gedin. Amma siz nə etdiniz? Siz nə etdiniz? Siz götürdünüz, bayramı yenidən həbs etdirdiniz. Siz elə bilirsiniz ki, bayramı durdura mı biləcəksiniz? Siz bayramı durdura bilsəniz də, yüzlərlə Azərbaycanlı oğullarımız, qızlarımız var ki, sizin başınıza it oyunu açmağa hazırdılar. Və olacaq da bu. İnanın ki, olacaq. Biz çağıracağıq bütün dünyanı çağırıb səsləyəcəyik sizin heykəllərinizi aşırmağa, Heydər Əliyevin heykəlini aşırmağa Azərbaycanda. Bunu bilin, bax bunu bilin.
Həmin bax bu balaca meydan. Bu balaca meydan. Bax bura. Burada siz Paşinyanla sən gedirsən danışmağa. Paşinyan hərbi şurasını yığıb Xankəndində görüş keçirəndə sən niyə ora bir bomba atmadın? Sonra gedirsən Paşinyanla görüşməyə. Belə mi olur? Vətən xilas etmək. Mirzə bəy, Mirzə bəy, şeirinizdən bir dənə yaxşı bir şeir Heydər Əliyevin qəbrində oynasın o. Heydər Əliyev qəbrində silçələnsin. Bax burdan dur qadan alın. Bax burdan dur. Belə o da eşitsin, o Hacıbala deyirdi, oradan baxır deyir, ruhu şad olur. Va indi görək onun ruhu necə şad olacaq. Şeirləri adətən canlı yayımda paylaşıram. Amma deyərəm, niyə demirəm? Bu millətə, mənim də canlı yayımımda paylaşdı, nə olur? Bu millətə ürcəh oldu bir qoca. Bardaş qurub o məbəddən danışdı. Azar verdi, bazar verdi Bolluca, sonra durub təbabətdən danışdı. Moskvada üç il gəzdi qoruqda, müflüsləşib geri döndü çarıqda. Yeddicə il dözüb yatdım arıqda, şüvən salıb qiyamətdən danışdı. NKVD getdi, gəldi davamçı, QQB cəlladı əlində qamçı. Ana xat suyunda, ata hamamçı, kübar-kübar nəcabətdən danışdı. Eşidirsiniz? Güllələndi Azərbaycan şirləri, açılmadı vertolyotun sirləri. Sovet vaxtı yasaqladı pirləri, həccə gedib kəramətdən danışdı. Söylədi kətçiyə, Tülkü həccə gedir. Söylədi kətçiyə, sizdən hərəkət, dangıldayan boş qazana bərəkət. Torpaq getdi, viran qaldı məmləkət, bayquş kimi xərabətdən danışdı. Bayrağında emblemi söyüddən, xalqa verdi yavaş-yavaş öyüddən. Boz fətə, toppuş əllə nöyüddən, qusul çəkib cənabətdən danışdı. Məmmədəmin dəydi bunun çestinə, nə getmədi, nə gəlmədi üstünə. Çiçək qoydu Şamiyanın üstünə, qardaş kimi məhəbbətdən danışdı. Boz kardinal sağı kimi meysüzə, müftəxorlar gəlib vursun yüz-yüzə. Mirzə Sakit bu dərdlərlə üz-üzə 5 faiz müsibətdən danışdı. Sağ ol Mirzə, sağ ol. Allah səni Azərbaycan xalqına çox görməsin. Doğrudan da gözəl şeirdi. Ha, İlhamın da çestinə o xoşi burnuna, xoşi burnuna bir iki kəlmədir. Yaxşı şeir yazmamısan da məzəli bir şeydi. Qoy onlar da oradan narahat. Gənclərə deyirlər ilhamla irəli gedin. Nə tərk edin? Bununla nə tərk edin irəli? Onu da deyir, yaxşı. Yapın yolu dağlı, daşlı, dərəli. Necə gedim mən ilhamla irəli? 15% türmələrdə skelet, 30% orada burada bez bilet. 50% Rusiyyatda komplet qalanları iqtidarda qurrəli. Necə gedim mən ilhamla irəli? Və bəs ilhama. Ha, çox ha, şey olar. Ha, ilham biraz şaşırar. Ha, burada bax, gör. Fikir verin, biz dediyimizi edəcəyik. Brüssel'de de, Strasbourg'da da, Strasbourg'da 8'inden 10'una kadar bunu aşpanın içine geçireceğim. Söz veririm. Bak bu plakatı ben size söz veririm ki Semet Seydov'un alnına vuracağım o aşpanın içinde. Bak bunu göreceksiniz. Düz geçireceğim o iclas salına. Diyeceğim ki ay hayanetkar, hain Avrupalılar, Avrupalılar, satkınlar. Siz bu kokanlarla iş birliği görürsünüz. Azərbaycan xalqını bunlar terör edirlər. Allah sizə lənət eləsin. Ona görə biz minlərlə dəfə demişik ki, azərbaycanlılar özləri öz müqəddəratını həll etməlidir. Hə, Mirzə? Bizim Avropadan umacağımız heç nə qalmayıb. Çünki bunlar İlhamın pulunu alırlar, Azərbaycanın pulunu alırlar, İlhamı dəstəkləyirlər. İlhamı devirmək üçün Azərbaycan xalqı ayağa qalxmalıdır. Xalq öz müqəddəratını özü həll etməlidir. Bəli. Orada Avropada, Amerikada, departamentdə gələcək söhbətə xalqın yanında olacaq. Bəli, bax, bunu biz durmadan deyirik. Çünki mən 20 ildir Avropada yaşayıram. Girmədiyim Avropa təşkilatı yoxdur. Mən görürəm ki, bunlar hamısı cib doldururlar, xaindilər, Avropalılar, satqındılar. Bax, fikir verin. Orada mən deyirəm ki, Azərbaycanda acı situasiya var, şərait var, oğlana işgəncə verirlər, deyirsən buna icazə almalısan. Ya qardaş, evim yanır, su töhmək üçün üstünə icazə almalıyam. Görün bunlar nə qədər xəyanətkar satqındırlar, İlham Əliyevin köləsidirlər. İlham Əliyevi biz devirmək üçün, Mexanı, Mehriban Əliyevanı biz devirmək üçün, Heydər Əliyevin qurduğu sistemi, tarixin zibilliyini atmaq üçün Azərbaycan xalqı, Azərbaycanda dürüst insanlar, Azərbaycanı sevən insanlar ayağa qalxmalıdır və
ve bu halkı bir yere çattırmalıdır. Bunu edeceğiz. Ben buradan bu canlı yayımı durdururam. Mirza, sağ ol de Azerbaycan halkına. Sağ ol aziz halkımız, sağ olun. Geçeceğim şimdi Instagram'a. Kim benden beni Instagram'da izliyorsa buyursun çıksın Instagram'a. Öpürüm bağrıma basıram. Bayrama azatlık, siyasi mehpuslara azatlık, kıyasa el vurma şerefsiz polis, Elgiz'den el çek, bütün gençlerimizden el çek, bütün siyasi mehpusları azad et, Afgan muhtarlığını, Seymur Hezini, Fuat Kahramanlığını, Talep Bağırzadeni, Abbas İbrahim'i, Fuat Ahmetlini, üzür istiyorum. Fuat Kahramanlı artık azatlıktadır. O kadar dilimiz öğrenişip ki başa düşürsen. Ümumiyyətlə 9 milyon hamısı həbsdədir. 9 milyon. Mən ümumiyyətlə deyirəm ki, Mirzə, bugün doğrudan həbs yatanların 70-80% şərlənərək yatır. Heç siyasidən kənarı. Şərlənir. Bax, mən Orduxanı 2009-cu ildə tutulmuşdum. Mən hansı cinayət işləmişdim? Bütün Azərbaycan xalqının hər bir vətəndaşı İlham Əliyev rejiminin gözündə şübhəli şəxs qismindədirlər. Su, gör ki, bugün əf verir, 14 gün sonra yazı uşağı gəlir evindən aparmağa. Bəli. Ya bunu sən çıxartmışsan, nəyə aparmağa gəlirsən? Heç, insanların gözünü qırmaq üçün edirlər, gənclər qorxmaq. Qıra bilmədilər axı. Qıra bilməzlər. Elmar Hüseynov evinin qabağında güllələdilər. Kimin gözünü qırdılar? Heç vaxt da qıra bilməcəklər. Mehman qələndarlığını astılar. Kimin gözünü qırdılar? Rasim Əliyevi döydülər, idmançılar öldürdülər. Kimin gözünü qırdılar? Yeri gəlmişkən, qardaş Türkiyədə də seçimlər çox gözəl alındı. Bəli. Və İlham Əliyev rejiminə həmişə dəstəkçi olan Ərdoğan rejiminin də sonu yaxınlaşır. İnşallah. Öpürəm, bağrıma basıram. Çox sağ olun izlədiyiniz üçün. Avropa Parlamenti Brüssel şəhərinin qarşısındayıq. Fikir verin. Canlı yayımı izləyənlər prosesdən halı olacak sizden. Artık derecede xahiş edirəm, canlı yayımımıza 260 nəfər baxır. 260'ınız da bunu paylaşın. Mən 1000 dəfə demişim. Mən bunu atam, anam üçün etmirəm. Mənim atam da rəhmətə gedib, anam da rəhmətə gedib. Yaşayan, gələcəyə açıq gözlə baxan Azərbaycan xalqı üçün edirəm. Sizin üçün edirəm. Laqeyd qalanlar, sizin də qapınız döyüləcək. Allaha and içirəm ki, bu işlərə laqeyd qalan vətəndaşların hamısının qapısı döyüləcək. Sizin evinizdə yandıracaqlar sizi, heç övladlarınıza sizin pensiya pulunuzu da verməyəcəklər. Bax, bunu bilin. Çünki Azərbaycanı İlham Əliyev bandit üsulları ilə, quldur üsulları ilə idarə edir. Hər şeyə özü cavab deyir. Məhlədə qaz gəlmir, deyir ki, mən gəlib həll eləyəcəm. Ya bu xəstədir da. Sağ olun.